Aziz şehit aileleri, hürmetli mazeretler sahibi, hürmetli tebliğçiler sahibi. Malum olduğu gibi bugün her birimiz Azerbaycan'ın kahraman oğullarından biri olan Vatan Muharibesi şehidi Cavid Məmmədlinin doğum günü münasibetiyle burada kutlanmış. Bugün burada bizimle emniyet sadık kalarak şehit aileleri, mazeretler sahibi. Ben Azerbaycan tarafından seferberliğiyle savaş üzerinde yok bir mertinden Kafkaz Müslümanları Dairesi'nden yeni durumlar ve işin rekantlarından bile iştirak edildiler. Özü de şehrin diğerleri mensiplerine iştirak edenler var. Şehir iştirak iştirak edilir. Ve isterdim Cavid Valide kısa bağlamak direkt. Şehit Məmmədli Cavid Natıqoğlu 1999 yılı məhz bu günü Şirvan şehrinde anadan olub. Şirvan şehir 16 nömrəli tam orta məktəbin məzunu olub və Vətən müharibəsində şücaət və iyili nümunələri göstərərək 4 oktyabr 2020-ci ildə şəhidliyi zirvəsinə ucalıb. Azərbaycan Respublikasının Prezidenti Cahil İlham Əliyevin müvafiq sərəncamları ilə vətən uğrunda cəsur döyüşçü Füzulinin, Cəbrailin, Hocavəndin və Şuşanın işğaldan azad olunmasına görə medalları ilə təltif olunub. Şirvan şəhidlər xiyabanında dəfn olunub və belə ki, artıq əminliklə deyə bilərik ki, vətənimizin çayın qiymətli sağlıqdır. Biz bunu Cavidin eləcə də onun timsalında minlərlə şəhidimizin öz canına razı körlüyümüz uğrunda qada etməsindən gördük və məsələnin mahiyyətini də məhz onların qədərkarlığında, qəhrəmanlığında daymaqdadır. Və bu torpaqlar həmçinin bizə atalarımızın, əcdadlarımızın, neçə-neçə nəsillərin öz canı bahasına miras qoyduğu torpaqlardır. Torpaqlar uğrunda olmazın deməli mübarizələr aparmışlar və bizim də üzərimizə düşən ən böyük vəzifələrdən biri məhz bu torpaqları qorumaq və gələcək nəsilləri öyrənməkdir. Eləcə də bugün yaşanan ən müqəddəs miraslardan biri də şəhid adına bədiləşdirilməsidir, xatirəsini uzaq tutulmasıdır və şükürlər olsun ki, əmrimizə sadiq qalaraq həm şəhid kimi məsələ şəhid ailələrinin iştirakı ilə müharibə iştirakçıların iştirakı ilə, şəhərin dairə müəssisələrin, şəhər ictimaiyyətinin iştirakı ilə bugün yenə də bütün şəhidlərimizin doğum və anım günləri məsələ onların uyduğu məkanda bu şəxslərin iştirakı ilə keçirilir. Onların ruhları düşünürəm ki, məhz bu sayədə şad olur və Allah dövlətimizi qorusun. İnşallah dövlətimiz, xalqımız var olduqca da ümrəsi ən yaxşı səviyyədə yaşatmağa çalışacaq. Allah'tan bütün şəhid ailələrinə səbəb diləyirəm.
Hatırlayınca, aydın kanısı, sizin hesabınızda tüm şahidatı alanlarına sabitleri, Allah tüm şahidlerimizin bu müşahidatı sen diyarlarınızı şifalar versin, varlı iştahçılarını can sağlığı getirsin. Ve bundan sonraki nesiller de nasip onların yönüne göklere ulaşır. Bugün mektedlerde təhsil alan şahidler, gənclər, hamısı nesile şahidlerimizin yönüne götürürler. Çünkü bu ideoloji iş tüm təhsil nesillerində, elbette de Şehir İcra Kenti başta olmakla tüm değerli mühendiselerde apardılar. Onların xatirəsi dayanacak. Bu da hörmət ve ikramla yad olunur. Ve bugün tədbirdə dediğim kimi, tüm değerli mühendiselerden de iştirak edenler var. Cazanızla çıxış etmək için sözde olmalı demek istedim. Buyurun Canan Məlim, İstanbul Üçlü. Canan Məlim, günü dönemler ile iş üzere kanıtadan ve şehirden sonra günahındadır. Onun da fikirlerini işte. Ben her birini salamlıyorum. Allah şehitlerimize rahmet versin. Vatan uğrunda canından kesen, çok yakınlıkla rahmet versin. Tüm gazilerimizin Allah'a şafa versin. Özleri ebedi yaşamak olsunlar da aynı zamanda bu toprak üzerinde bize de ebedi sabitliği, ebedi sakitliği başlayalım. Bugün bizim sabit şekilde hayat sürmemizin de sebepkarı onlardır, sizsiz. Biz o nefsi nezarda sizlerin karşınızda baş eğdiği için ve bir adım onu şeklen veremez. Tamam. Ben sözü teşekkür ederim sana. Allah da şehir, tüm şehirlerimize rahmet eylesin. Bütün 116 mektebe, nömrəli mektebe yok, bütün mekteblere bizim şehirlerimiz nümunədir. Allah onları rahmet eylesin, məqamları yüce olsun. Bütün qazilərimizi de can sağlığı versin, şəfa versin. Bir daha deyirəm, Allah rahmet eylesin bizim şehirlerimiz. Ben de elbette öz növbəmdə bir daha şehirlerin xiyabanında gəlib, şehitlerimizi növbə növ ziyaret edilmektedir. Özümü gururlu ve hoşbət hiss edirəm ki, Allah onların ruhun duası eləsin bizlere. En müqəddəs ziyaret yerlerinden biri təbii ki şehitdir ve onların qəbirlərini ziyaret eləməkdir. Biz dini ədəbiyyatla çok mütahale elədiyimizə görə, elə indi de bu portret gələndə Cabirin portreti hamımızın nəzərini cəlb elədi. Peygamber salavatullahın cənnətə ilk daxil olan şəxslər şəhidlər olacaq. Öyle belə söz deyir ve bilirik ki bu Peygamber salavatlarının nitkindən cari olub, bizim mübarək dilindən cari olub və biz buna inanırız, etiqadımız var. Və hətta Allah eləməmişkən belə inanmasa da onsuz da o söz düzdür və doğrudur. Respublikada prezident seçkilərində də cənab ölkər rəhbəri, Ali Başkomandanın prezident seçiləcəyi və bütün seçkilərin sərbəst şəkildə, əminəmalı şəraitində keçməsində şəhidlərimizin də deməli qanı bahasına olacağına tam inanırıq və bu belədir. Odur ki, bunların zəhmətləri çoxdur. Mən indi hal-hazırda hərbi komissarlıqdan elə gəlirdim. Hərbi komissarımızın nümayəndəsi Vasim müəllimlə elə yol boyu məlumat verdim Cavidin haqqında. Bizim hər bir şəhidimiz ayrı-ayrılıqda özləri bir qəhrəmanlıq sənnaməsi yaradırlar. Cavid də onlardan biridir və fərqli cəhəti də odur ki, mən həmişə bunu xatırlayıram. Bizim orada komissarlığın işçisi Rövşən müəllim dediyi kimi dedi, Hacı valla mən bu uşağı qapıdan qoyulurdum, bacadan gəlirdi. Nə qədər deyirdim, mümkün deyirdi. Hətta ön getdi, Türkiyədə də çalışdı, orada da yenə dözə bilmədi, qayıtdı, gəldi. Necə deyərlər, hökmən gedib torpaqlarımızın uğrunda döyüşməyə özünə şərəf bildi. Atası Natiqə də, valideynlərinə də Allah səbir versin. Natiq qardaşımız da bizim doğrudan da digər bütün şəhid ailələrin valideynləri kimi olduqca vətənpərvər, ciddi, israrlı, qətiyyətli olduğunu bu neçə il müddətində, üç il müddətində biz yaxından tanış olduqca xarakterini görürük və elə xarakterli valideynlərin də əlbəttə belə cəsur övlətləri olmalıdır. Bizim buna şübhəmiz necə deyərlər, yoxdur, onlar sübut elədilər. Allah ruhlarını şad eləsin, Allah dövlətimizi, bayrağını daha da uca eləsin. Bunlar doğrudan da elə bir tarixi iş gördülər ki, öz də iki tərəfli, həm dünyavi baxımdan Azərbaycanın müstəqilinin bərpa olunmasında bunların istisna zəhmətləri var. Həm də ahirətdə də bizə üçün duası olmaqdan ötəri böyük ilahi mənəvi dəyərləri və yerləri, məqamları vardır. Allah məqamlarını daha da uca eləsin. Natiq yazı qardaşım, Allah sənə bir daha da səbir versin. Allah canını sağ eləsin. Bütün şəhid valideynlərinin qarşısında və şəhidimizin öz məzarı qarşısında mən ona təzim eləmi, baş əymək özümə şərəf bilirəm. Ruhları şad olsun. Vətən həmişə var olsun. Amin. Bugün səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən də nümayəndə iştirak edir. Onu da dinləyirəm.
Hər birinizi salamlayıram. Azərbaycan xalqının ən üstün mənəvi dəyərlərindəndir ki, hər zaman şəhidlərə qarşı diqqətli olmaq, hava şəraiti, səbəblə heç zaman mane olmayıb bu tədbirlərdən yayılmağa. Və bu günləri bizim torpaqda salamat başında gəlməkdə səbəb olan şəhidlərdir ki, Allahdan onlara rəhmət, ailəsinə baş sağlığı və qazilərə Allahdan sonlar edir. Yeni Azərbaycan partiyasından da Ali Məlim iştirak edirik. Onu da dinləyir. Əziz şəhərlərləri, həm də izləyəndə hədini salamlayıram. 30 il işğalatın vatandaşlarımızı qadı kimi mərd oğullarımız, qəhrəman oğullarımız səyin etəsində geri qaytardı və bugün biz demək olaraq ki, tam olaraq adlı şəkildə yaşayırıq. Mən də öz növbəmdə qadı insanlar bütün şəhərlərlərindən başsağlığı şəhərlərimizə rəhmət, qazilərə şəhər edirəm. Amin. Başka söz olan varsa buyursan. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allahümme ahfirhu ve ahşurhu ma'a men kana yetevellahu min a'immetil ma'sumin ve ila ruhil merhum ve bil Fatiha. Bismillahirrahmanirrahim. İyyake na'budu ve iyyake nestaîn. بسم الله الرحمن الرحيم قل هو الله ولم يكن له اللهم اللهم الله رحمه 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 الله Şimdi sen cavabsız keçirmişsin, onu səbirmişsin. Allah balaca cavabımızı, torpağı sana ömür versin. Bundan görmədiyi o cavabdan görəsən, o bir balalı torpaq verir. Allah səbirmişsin, ne deyim ona? Heç ne deyim ona?
Allah məqamların həmişə uzay eləsin. İmam Həsən, İmam Hüseyindən ayırmasın. Amin inşallah. Qazilərimizə də şəfa versin. Bugün Caviş balamızın ad günü mübarək. Cənnətdəki olan ad günü mübarək. Qardaşlarınla ad günü keçirdik. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Analara səbir versin. Allah rəhmət eləsin bütün şəhid balalarımızı. İlk növbədə hamını şəhid valideynləri adından salamlayıram. Təşəkkür edirəm ki, iştirak edirsiniz bugün bizim Cavir balamızın cənnətdəki mübarəkdir. Danışmağa söz çoxdur, ancaq çalışırım sözün ən dəyərlisini, ən yaxşısını ki, ona görə ki, bizim bu uşaqlar hamısın sözün ən yüksəyinə layiq. Hərəkət edir, vətən uğrunda insanlarından keçirlər. Deyirlər ki, ölümün ən yüksək zirvəsi şəhidliyidir. Ancaq mən deyərdim ki, ölümün yox, yaşamın ən yüksək səviyyəsi şəhidliyidir. Nə qədər insanın adıqları, misal üçün, yaşayıb, həyatını tərk edib, gedir, adları heç bir yerdə qeyd olunmur. Ancaq bizim bu uşaqlar elə bir hərəkət elədilər ki, onların adları əbədi tarixə yazıldı. İnsana ən şirin şey olan canlarından keçdilər vətən uğrunda. Cavidin timsalında bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Amin. Qazılar, can sağlığı, şəfa diləyirəm. Veteranlara da uzun ömür can sağlığı arzu edirəm ki, onlar döyüşdülər, vətən uğrunda döyüşdülər. Allah Natiq qardaşımız başda olmaqla bütün şahid valideynlərinə səbir versin. Amin. Yaşasın, yaşatsın uşaqları. Biz hamımız öz uşaqlarımız barəsində onu deyə bilərik ki, biz həqiqətən də mən çox şəhid valideynlərinə tanış olmuşam, uşaqların biografiyasına tanış olmuşam, onlar həyatda da fəxr eləməli uşaqlar olub. İndi bundan sonra da biz nə qədər ömrümüz var, başı dik gəzirik, onlar bizim başımızı dik elədi. Zavidin timsalında yenə bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Valideynlərinə də səbir diləyirəm. Amin. Natiq, sən də çalış səbirli ol, gözümlü ol, yaşayaq, yaşadaq uşaqlarımızı. Bir daha təşəkkür edirəm Natiq qardaşımızın da adından, öz adımızdan kim iştirak edib. Allah köməyiniz olsun. Allah səbir. Allah rəhmət eləsin. Allah səbir. Allah rəhmət eləsin.